Bakı vətənim qədər mənə əzizdir. Dərbənddə doğulsam da, uşaqlıqda valideynlərimlə bərabər bura tez-tez səyahət edirdik. Burada bizim çoxlu dostlarımız və qohumlarımız var. Ona görə də Azərbaycan mənim ruhuma çox yaxındır. Sizin bayramlarınızı çox sevirəm. Xüsusilə də Novruz bayramını. Milli təamlarınız da çox ləzzətlidir. Bir sözlə, mən doğma şəhərimə gəlmiş kimiyəm.